Salam müəllimlər və müdavimlər, sınağın izahını vermək istəyirəm. Deməli, birinci testə baxırıq. Burada bizdən nə istəyir? Verilmiş nümunədə mənsubiyyət şəkildisi qəbul etmiş neçə isim var? Baxın, manqurt çənara sırayı öz əli ilə, baxın, öz, burada artırırıq, öz əli ilə, öz papağından, öz anasına tərəf baxmadı. Görürsünüz, öz sözünü əlavə edirsiniz. Burada asanlıqla mənsubiyyəti siz tapa bilirsiniz. Deməli, öz əli, düzdür, öz papağı, yəni özünün əli, özünün papağı, özünün yəli çaldı olan əvəzliyi qoyuram qarşısına. Özünün əli, özünün papağı, görürsünüz, iki mənsubiyyət. Yapışdı, daha öz anasına, özünün anasına tərəf baxmadı. Cavabımız A variantıdır. 3 mənsubiyyət şəkilcili isim işlənmişdir. Dilimizdə dəfə sözünü əvəz edə bilən sözləri seçin. Burada deməli yol, bir də kərə sözdür. Bir yol, bir kərə. Baxın, bunu götürürük A variantında. Sonra 4-cü testə baxırıq. 4-cü test biraz çətin tipli suallar sırasına daxildir. Burada bizi çaşdıran bir məqam var. Ona diqqət etmək lazımdır. Sintaktik sözü. Baxın, sintaktik baxımından deyir ki, hansı cümlədə durğu işarəsi olub olmamağından asılı olaraq sintaktik təhlildə dəyişiklik olar. Durğu işarəsi olub olmamağından asılı olaraq sintaktik təhlildə dəyişiklik olar. Baxın, çaşdırıcı tələ qurulan variant D variantıdır burada. Bizdən sintaktik sözünü burada verib burada. Yəni cümlə üzvlərinə görə. Baxın, müəllimin ürəyi açıldı. Xəbər götürürük. Nə zaman müəllimin ürəyi açıldı? O suallara sərist cavab verəndə. Biz bunu burada götürürük, zərfli kimi götürürük, cümlə üzvü kimi, düzdür. Amma Y variant, düzdür, biz bunu nitq hissəsi kimi əvəzliyi düşünə bilərik. Həmi işarə əvəzliyi, həmi işarə əvəzliyi olanda təbii ki, sifətin yerində işlənir. Hansı sualına cavab verir? Düzdür, o suallar... Hansı suallar? Bir də var ki, şəxs əvəzliyi kimi deyirik. O suallara cavab verəndə düzdür. Bunu şəxs əvəzliyi kimi düşünə bilirik. Amma cümlə üzvü kimi bu zərflik olur. Müəllimin ürəyi açılır. Baxın, müəllimin ürəyi açılırdı. Nə zaman? O suallara sərəst cavab verəndə. Çünki bu tərkib olduğu üçün burada biz bunu artıq sintaktik baxımından ancaq zərflik götürə bilirik. Deməli, bizim bu variantımız ola bilməz. E variantına diqqət edək. Bu, günün qalibi Zahiddir. Baxın, Zahiddir. Kim? Günün qalibi Zahiddir. Düzdür. Bir də var ki, düşünə bilirik ki, bu. Baxın, mübtəda götürə bilirəm mən bunu. Bu, kim bu? Günün qalibi Zahiddir. Bir də var, belə düşünürük, bu günün qalibi Zahiddir. Aydın oldu. Görürsünüz, biz bunu 3 cür düşünə bilirik. Ona görə bizim cavabımız E variantıdır. Bir dəfə də deyirəm, baxın, Zahiddir kim? Bu günün qalibi düzdür. Bir də var, belə düşünürəm, bu günün qalibi Zahiddir kim? Bu, bunu mən mübtəda götürürəm. Bir də var, deyirəm ki, bu günün qalibi Zahiddir. Hansı günün? Bu günün qalibi. Görürsünüz, 3 cür düşünmək olur sindaktik baxımından. Ona görə cavabımız bizim E variantıdır. Baxırıq 5-ci suala. Sərbəst bir sualdır. Təbii ki, müxtəlif cür yanaşmalar ola bilər bu suala. Tərcüməsi də bir insandır. Onun da ətrafda baş verən hadisələrə özünə məxsus baxış bucağı var. Bu baxış bucağı istər-istəməz onun
tərcümələrinə də təsir edir. Beləliklə, eyni əsərin müxtəlif tərcümələri yarana bilər. Verilən nümunədə tərcüməsi ilə bağlı aşağıdakılardan hansı izah olunur? Üslubun əsərdən əsərə görə fərqlənməsi bu ola bilməz. Düşüncələrinin istədiyi kimi ifadə edə bilməməsi görsüz heç uyğun gəlmir bu. Sonra başqa tərcümələrdən təsirləndiyi heç əlaqəsi yoxdur. Təcrübənin tərcüməyə təsir etdiyini, axı burada təcrübədən danışılmır. Baxaq E variantına, tərcüməyə öz düşüncələrini qatdığını. Baxın, görürsünüz burada deyir ki, baş verən hadisələrə özünə məxsus baxış bucağı var. Baxış bucağı var. Bu baxış bucağı istər istəməz onun tərcümələrinə də təsir edir. Ona görə tərcüməyə öz baxış bucağını, yəni düşüncələrini qatdığı bunu götürə bilərik variant olaraq. Deməli, cavabımız olacaq E variantı. Baxın, 6-cı testə baxaq. Tələffüz şəklində verilmiş cümlələrdən birində idi hissəciyi işlənməyib. Ətraf əlvan güllərə bürünmüş idi. Burada var. Sonra baxırıq E variantına. Deməli, yanında igid əskər durmuş idi. Burada var. Əsərdi ruhuma sərin bir külək. Əsər idi. Sonra C variantına baxaq. Uzaqda dayanan dostum Əli idi. Baxın, deməli, əslində bunu da düşünə bilirik, amma bir şey var burada, diqqət etmək lazımdır. Uzaqda dayanan dostum əgər Əlidir olsaydır, Əlidir olsaydır, düzdür, R tələffüzdə düşür burada. Amma onlar da burada uzaqda dayanan dostum Əlidir, bu formada bizə verərdilər. Əlidir verərdilər. Amma burada Y olduğuna görə, deməli, burada idi hissədidir, Əli idi. Görsünüz, ortalığa Y girib. Gördünüz, ona görə burada cavabımız C ola bilməz. Amma B variantına diqqət etsək, qəlbimə qorxu dolu bir his dolubdur. Baxın, bəzən dırdır şəkilçilərdə R-ını düşürdə bilirik. Bu da bizə çaşqınlıq gətirə bilər. Amma bizim ən optimal variantımız burada B variantıdır. Qəlbimə qorxu dolu bir his dolubdur. Görürsünüz, burada deməli, dırdır şəkilçisidir. Tələffüz formasında bizə verilmişdir. Cavabımız B variantıdır. Sonra deməli, baxırıq 7-ci suala. Hansı birləşmədə birinci tərəfin son samiti cingiltili tələffüz edilir? Deməli, bu təbii ki, fonetik bir sualdır. Həmişə diqqət etməliyik saitə. Necə ki, saitlə başlanan şəkilçi artıq tutaq ki, götürək innap sözün. İnnap sözünə saitlə başlanan şəkilçi artırılanda, məsəl üçün, innap düzdür, nə olur? İnnaba formasında olur da, düzdür. Burada da nə deyil? Hansı birləşmədə birinci tərəfin son samiti cingiltili tələffüz edilir? İnnab ağacı. Görsünüz, elə A variantındadır burada. Çünki innab sözündən sonra sait ilə başlanan söz gəlib. Ona görə B burada B olaraq qalacaq. P-ya keçmir. Amma diqqət etsək B variantına. Palıt yarpağı olur, pələng balası olur, gənc müəllim olur, ustad sənətkar. Nəyə görə? Çünki yarpaq saitlə başlayıb. Necə palıt sözünə? Biz palıt sözünə, baxın, palıt sözünə biz saitlə başlanan şəkilçi artırılanda elə D olduğu kimi qalır, amma biz samit artırılanda, deməli, tutaq ki, palıdlar, lara artıraq, burada d, t kimi tələffüz olunur. Palıt, t tələffüz olunur burada.
Aydın oldu. Deməli, burada da ikinci sözə diqqət etməliyik. Palıd sözündən sonra y, yarpaq sözündə y samit olduğuna görə burada palıd yarpağı olur. Pələng balası olur. Gənc müəllim olur, ustad sənətkar olur. Sonra baxırıq, cavabımız burada oldu A variantı. Baxırıq, deməli 8-ci testdə. 8-ci testdə sadə sualdır. Səs tərkibi ilə bağlı klaster hansı fikirlərlə tamamlamaq olar? Bəzən klasterdə bizə yanlış istiqamət verilir. Əgər klasterdə burada yanlış istiqamət verilirsə, biz yanlış sualları seçməliyik. Düz istiqamət verirsə, sualları düzgün formada burada şaxələnmə gedirsə, biz düzgün variantları götürməliyik. Baxın, sözümüz layiq sözüdür. Düzdür. Layiq sözündə q, q-ya keçir. Belə tələffüz olunur. Layiq formasında tələffüz olunur. Layiq bu formada. Burada həm də A uzanır. A'da uzanma var burada. A uzanır. Yaxşı yaza bilmədik. Deməli, burada nə istəyir? Yazılışı və tələffüzündə iki fərq var. İki fərq yoxdur. Çünki uzanmanı biz fərq saymırıq. Sonra iki cingiltili bir kar samit var. Bir səhv getdi. İki cingiltili düzdür. L, Y cingiltili K kar samitdir. Deməli, iki düzdür. Hər iki sait açıq dodaqlanmayandır. İ burada qapalıdır. Bilirsiniz, üç də səhvdir. Səs uzanması baş verir. Təbii ki, var. 2-4 düzdür. Elə cavabımız çıxdı. Cingiltili samitlərin kar qarşılığı var. Burada təbii ki, L samitinin kar qarşılığı yoxdur. Cavabımız elə 2-4 oldu. Sonra baxırıq burada 9-cu suala. Hansı cümlədə əvəzlikdən sonra vergül düzgün qoyulmuşdur? O, buradakı uşaqların hamısından böyük idi. Kim o? Elə A variantında görürsünüz, düzgün qoyulub burada. Cavabımız A'dır. O, biri variantlara baxaq. O, heç kimə ağız açmazdı. Burada heç kim burada əvəzlik olduğu üçün düzdür. Kim o? Düzdür. O burada şəxs əvəzliyidir. Amma heç kim burada əvəzli olduğu üçün burada deməli vergül qoyulmur. Cavabımız burada A variantıdır. Obesilərə də baxaq. Deməli variantlara baxaq. C variantına. Bu sahilə keçməkdən ötürü çox əziyyət çəkdim. Təbii ki, hansı sahilə? O danışanda burada da deməli gəlir, feil bağlama gəlir, olmaz. O elə bil uşaqlıq illərini yenidən yaşayırdı. Burada da modal söz gəlib, müqayisə bənzətmə cavabımız elə A variantı idi. 10-cu testə baxaq. Biri frazioloji birləşmədir. Burada kitabın üzü çox mənalıdır, suyun üzü çox mənalıdır. Burada cavabımız olacaq. Üzünə ağ olmaq. Çünki burada artıq 3 söz işləndiyi üçün bunu frazioloji birləşmə götürürük. Sonra səs tərkibi ilə bağlı klaster hansı fikirlərlə tamamlamaq olar? Baxaq. Cəfa keçdik sözüdür. Cəfa keçdik. Baxın, tələffüz formasını yazaq. Tələffüz formasını yazaq. Cəfa keçdik. Xışdirikdir burada. Cəfa keçdik. Xışdirikdir burada. Deməli, bizdən nə istəyir? Tamamlamaq olar. İki açıq, iki qapalı sait işlənmişdir. Cəfa keçdik. Burada görürsünüz, burada üç açıq, bir qapalı sait var. Sonra uzanan səs var. Təbii ki, cəfa burada uzanır. A burada uzanır. Görsə də uzanmanı. İki düzdür. Qarşılığı olmayan samit
işlenmiştir. Burada qarşılıq olmayan samit, təbii ki orada cəfakeşlik sözündə orada l-d-ya keçdiyinə görə biz onu düzgün variant kimi götürmürük. Sözdə t səsinin qarşılığı işləmişdir. T səsinin qarşılığı var sözdə. Baxın, d, t qarşılığı var. Elə ona görə cavabımız bizim D variantıdır. Cavab çıxdıq. Sözdə x samitinin qarşılığı işləmişdir. X samitinin qarşılığı x-dır. Burada x yoxdur. X-dirik var. Cəfa keçdik. Görsünüz, cavab elə C variantıdır. Sonra baxırıq 12-ci suala. Hansı nümunədə öz əvəzliyi işlənərsə cümlənin mənası dəqiqləşər? Baxın, birinci testə baxaq. Birinci, biz vətənimizi qorumalıyıq. Burada artıq biz qorumalıyıq da. Yəni, dəqiq bilirik ki, söhbət bizdən gedir. Düzdür, bunu götürə bilməliyik. Salatın həyatını gözünün önünə gətirdi. Biri var, düşünürük ki, yəni salatın həyatını gözünün önünə gətirir. Onun həyatını da gətirə bilər salatın gözünün önünə. Ona görə biz burada öz sözünü qoyuruq. Salatın öz həyatını gözünün önünə gətirdi. Görürsünüz, yəni burada nə deyir? Hansı nümunələrə öz əvəzliyi işlənərsə cümlənin mənası dəqiqləşir. Özü qoyduq qarşısına, dəqiqləşdirdi ki, salatın özünün həyatını gözünün önünə gətirir. Cavab içini götürdük. Siz yurdunuzdan ayrı salmağa, sizi yurdunuzdan ayrı salmağa heç kimin ixtiyarı yoxdur. Burada yəni siz yəni ikinci şəxsdən söhbət gedir. Cəmlən ehtiyac yoxdur. Əvəzlikdə qoyub qarşısında artıq əvəzliyi var. Qarşısında artıq əvəzliyi qoyubsa, bu konkret bilinir də, yəni əvəzliyi birinci şəxsi qoyubsa, deməli birinci şəxsdən, ikinci şəxsi qoyubsa, ikinci şəxsdən söhbət gedir. Deməli, baxaq 4-də, mən fikrimi ona bildirdim. Yenə görürsünüz, qarşısında burada əvəzlik var. Artıq əvəzlik varsa, deməli, mən bura ehtiyac yoxdur. Mən bilirəm ki, birinci şəxsdən söhbət gedir. Deməli, sən uşağını müalicə et. Həm də ki, burada əvəzlikdən əlavə, görürsünüz, dördüncüdə deyir ki, mən fikrimi ona bildirdim. Artıq mən fikrimi mənsubiyyətdə də verib burada, yəni özümün fikrimi verib ki, ona bildirdim. Yəni, burada mənsubiyyətdə verib, tam dəqiq bilirik ki, söhbət yəni, kimdən gedir burada. Aydın oldu, əvəzlikdən də başqa buna da diqqət etmək lazımdır. Sonra, amma 5-ə diqqət yetirək, sən uşağını müalicə et. Baxın, onun uşağını da müalicə et ola bilər. Yəni, öz uşağını da. Yəni, bunu dəqiqləşdirməkdən ötürü biz öz əvəzliyini qarşısına qoyuruq. Sən öz uşağını müalicə et. Aydın oldu. Deməli, cavabımız olacaq 2-5. Sonra baxırıq. 13-cü testdə kör çora kör desə bu keçib gedər, gözlüyə kör deyən kör daha dəhşət. Baxaq, burada bizim fərqləndirilmiş sözümüz gözlü sözüdür. Fərqləndirilmiş sözümüz gözlü sözüdür. Nə deyir burada? Konteksti nəzərə alaraq diqqət etmək lazımdır kontekstdə. Kontekst nə deməkdir? Kontekst bizə təqdim olunan mətn deməkdir. Bizə təqdim olunan şeir parçası ola bilər kontekst. Aydın oldu. Kontekstdə baxın budur. Bizə təqdim olunan həmin bu şeir parçası. Kör çora, kör desə bu keçib gedər. Gözlüyə, kör deyən kör daha dəhşət. Gözündə dağ boyda tiri görməyən, özgənin gözündə qıl seçər əlbət. Görürsünüz, kontekstdə nə deyir? Gözlüyə, gözlü adam. Biri var, kimsə gözləyə feil yox. Deyir, gözlüyə kör deyən, yəni gözlü adama kör deyən. Buna diqqət edib variantları oxumaq lazımdır. İndi gəlin variantları oxuyaq. Deməli,
fərqləndirilmiş söz haqqında yanlış fikir istəyir bizdən. İndi baxaq, yanlış fikir, yanlış istəyir. Həmin bu gözlü sözü var, gözlü, gözlü, gözlüyə. Gözlüyə feil yox, ha, feil yox, həmin bu gözlü adam mənasında. Onun haqqında bizə deməli yanlış fikir istəyir. Baxaq, adi dərəcədə olan sifətdir. Düzdür, sifətdir. Gözlü sifətdir. Həm leksik, həm də qramatik şəkilçi qəbul etmişdir. Təbii ki, gözdən gözlü yaranıb, bir də gözlüyə yönlük də var. Düzdür. Bitişdirici samitdən istifadə olmuşdur. Təbii ki, y burada bitişdiricidir. İki formada təhlil olunur. Baxın, aha, bu mətində bizə verməyiblər bunu feil kimi. Necə biz bunu iki formada təhlil edək? Bizə mətində verib ki, gözlü mənasında, gözlü adam mənasında. Ona görə biz bunu iki formada təhlil edə bilmərik. Düzdür, iki formada təhlil olunan sözdür. Amma kontekstdə bizə gözlü mənasında verilib. Aydın oldu. Biz şərtdə də nə oxumuşduq? Kontekstdə uyğun seçməliyik variantları. Aydın, düzdür. Feil kimi götürə bilərik. Feil kimi. Gözləmək feili kimi götürə bilirik. Düzdür. Amma kontekstdə bizə gözlü kimi verildiyinə görə, gözlü adam kimi, sifət kimi verildiyinə görə biz D variantı yanlış hesab edirik. Müstəqil cümlə üzvü kimi işlənməyib. Təbii ki, müstəqil cümlə üzvü kimi işlənməmişdir. Baxaq bir dəfə də, deməli, kör çora kör desə, bu keçib gedər. Gözlüyə kör deyən, kör daha dəhşət. Kim daha dəhşətdir? Gözlüyə kör deyəndə, təbii ki, feili sifət tərkibinin daxilində işlənmişdir. Görsünüz, kim daha dəhşətdir? Gözlüyə kör deyən. Aydın oldu, gözlüyə kör deyən. Ona görə müstəqil cümlə üzvü kimi də işlənməmişdir. Yenə deyirik, biri var gözləmək feili, amma burada bizdən nə istəyir? Kontekstdən, kontekst söhbətidirsə, burada gözlüdən söhbət gedir. Deməli, biz kontekstdən çıxış edərək D variantını yanlış hesab edirik. Həmişə diqqətli olmaq lazımdır testlərdə. 14-cü testdə baxırıq. Tələffüz şəklində verilmiş sözlərin düzgün orfoqrafiyasını müəyyənləşdirin. Deməli, akumulyator akumulyatordur. E variantına baxın, düzgün yazılışdır. Məhvi sözü məhfidir. X-nın yanında F var. Şayə düzgün tələffüzdür. Amma şayiə yazılır. Burada A, İ-nin arasında Y var. Bəzən çaşdırıcı olur. Elə bilirlər ki, ailə sözü kimi Y əlavə olunur. Cavabımız elə olacaq, deməli, E variantı. Baxırıq sonra 15-ci testdə. Eyni cinsli quşa samitlə bitən sözlərin yazılışında nə zaman son samitin biri düşür? Nə zaman düşür? Təbii ki, bu sözlərə samitlə başlayan şəkilçi artırılanda düşür. Məsəl üçün, deyirik ki, tip sözü düzdür. Eyni cinsli qoşa samitli sözdür. Düzdür. Buna biz samitlə başlanan şəkilçi artıranda, məsəl üçün, tibdə yazaq. Tibdə. Görsünüz, bunu yuxa çıxardırıq burada. Amma tibbi sait artıranda, məsəl üçün, tibbi görürsünüz, sait artırdım. Sait artıranda ikisi də olduğu kimi qalır. Amma samitlə başlanan şəkilçi artırılanda, deməli, biri, bunun birini salırıq. Deməli, cavabımızı götürürük bu sözlərə samitlə başlayan şəkilçi qoşulduqda D variantı. 16-cı testdə baxırıq. Deməli, hansı bənddə sözlər arasındakı məna əlaqəsi digərlərində olduğu kimi deyil? Təbii ki, burada ağıllı, ağılsız, dadlı, dadsız, güclü, gücsüz, dərdli, dərdsiz, keyfiyyət məsələsidir.
Ama evli evsiz yani görürsüz burada farklıdır artık bu asandır. Sonra 17. teste bakırıq. Nümunədəki isimlerin hansı halda olduğunu müəyyənləşdirin. Burada açarı itirdik, nəyi açarı, həm də itirdik təsirli feildir, nəyi onun yanında təsirli çal olmalıdır. Kilidi qaldı, yəni açarın kilidi qaldı. İ də burada mənsubiyyətdir. Baxın, açarı nəyi itirdik? Bir də deyir kilidi qaldı. Yəni qaldı nə? Açarın kilidi. Bildiniz? Ona görə yəni onun da qoya bilərik arasında qarşısına. Onun kilidi də deyə bilərik. Burada kilidi sözündə i mənsubiyyət olduğu üçün deməli cavabımız bizim olur C variantı. Təsirliklə deməli adlı hal işlənmişdir burada. Sonda tövsiyələrimi vermək istəyirəm ki, sınaqları işləyəndə diqqətli olmaq lazımdır. Heç vaxt ruh düşkünlüyü yaşamayın. Çünki bu sınaqdır. Biz sınaqları ona görə işləyirik ki, qəbula biz hazır olaq. Birinci dəfə çox səhvimiz çıxa bilər. İkinci dəfə get-gedə deməli, sınaq işləməyə qabiliyyəti yaxşılaşır və bu da o deməkdir ki, qəbulda testləri problemsiz işləməyə olur. Diqqətiniz üçün təşəkkürlər.